Mövcud inklüziv siniflərdəki real vəziyyəti öyrənmək üçün həmin məktəblərdən birinə baş çəkdik. Bu siniflərdə həmin kateqoriyadan olan şagirdlərə fərdi tədris planı əsasında dərslər keçirildiyini şahid olduq. Bu uşaqlara yanaşarkən daha duyğusal yanaşırıq, amma bunu o səviyyədə eləməliyik ki, yəni onu damğalamaq kimi olmasın. Onu sadəcə şagird, adi sıradan şagird kimi yeri gələndə məsələn müəyyən qaydalar qoyuruq, müəyyən ona da məhdudiyyətlər qoyuruq. Sinifdə gəzmək olmaz, müəyyən səsləri çıxartmaq olmaz. Fərdi tədris planı ilə işləyirik biz. Bu tədris planı məktəbin defektoloqları hazırlayır, bizə təqdim edirlər ilin əvvəlində və biz də o tədris planına uyğun olaraq iş qururuq və işimizi aparırıq. Müəllimlər eyni zamanda şagirdlərə autizm spektr pozuntulu sinif yoldaşları ilə necə davranmaq qaydalarını da öyrədirlər. Mən onu çox sevmişəm, elə bilirəm ki, o mənim sadəcə sinif yoldaşımdır, qardaşımdır. Həmişə ona qarşı qayğı göstərməyə çalışmışam. Dərsimi yazmışamsa, ona da kömək etməyə çalışıram. Mən onu həmişə qoruyuram. Çölə çıxanda görürük, uşaqlar qaçır, onu da götürür, içəri gir, qapı örtürür, pəncərə örtürür ki, o ki, qorxmasın, qayğı göstərir. Burada bu uşaqların indiki bilik bacarıqları, akademik bacarıqları yoxlanır, hazırdakı vəziyyət yoxlanır və ondan sonra bu uşaqla daha nələr əldə edə biləcək, növbəti ayda bu uşaqlara nəyə tədris edəcəyimiz göstərilir. Fərdi tədris planı koordinasyon pedagog tərəfindən, məktəb psixoloqu, sinif müəlliməsi və eyni zamanda valideyn iştirakı ilə tutulur.